Mən Kamran Dərya bu meyxanamı Berma kəndindən Tofiq qardaşımızın istəyi ilə böyük qardaşımız Oğru Qulinin xatirəsinə sevdim. Kimisi kitab, kimisi adına mahnı yazdı. Ona nə yazılsa yenə azdı. Kimi hekayə, kimisi kitab, kimisi adına mahnı yazdı. Ona nə yazılsa yenə azdı. Quli elə bir oğru idi, yaşayışında doğru idi. Ona nə yazılsa yenə azdı. Yaşayışında doğru idi, ona nə yazılsa yenə azdı. Yaşayışında doğru idi, ona nə yazılsa yenə azdı. Quli elə bir oğru idi, yaşayışında doğru idi, ona nə yazılsa yenə azdı.